Mən bir gün üfüq olmuşdum. Duman çöktü dənizə, görünmədim. Mən bir gün cığır olmuşdum. Gedib gələn olmadı. Ot bassı üstümü, görünmədim. Mən bir gün təbəssüm olmuşdum. Nə oldu bilmədim, görünmədim. Biz bir gün təbəssüm olan şairin Vaqif Səmədoğlunun dünyasına gedirik. Ev 4, mənzil 37-dəyik. Bura böyük şair Səməd Vurğunun son misralarının, övladlarının isə ilk sözlərinin ünvanıdır. Bu mənzil Vurğun ailəsinin dünənidir, bugünüdür, sabahıdır. Nəhayətsizlik, görünən, görünməyən, eşidilən, eşidilməyən qalaktika, günəş sistemi, yer kürəsi Vaqif Səmədoğlunun ünvanı olsa da, o burada Allaha inanan gecələrində dua yerinə şeir oxuyub. Səməd Vurğunun ev muzeyinin direktoru Vaqif Səmədoğlunun xanımı Müşahibə Babayeva Vəkilova deyir ki, Səməd Vurğun ailəsi ilə mənzilə köçəndə son beşiyi Vaqifin 15 yaşı vardı. Burada o həm musiqiçi kimi, həm şair kimi yetişibdi. İlk dəfə həmin orada mətbaxda o deyək ki, ilk şeirlərini dostlarına Anar müəllimə oxuyanda, Yusuf müəllimə oxuyanda artıq olar ki, qələmi əlinə almışdı və daha o qələm onun əlindən düşmədi, belə götürək. Eyni zamanda da paralel o zaman həm də konservatoriyada əvvəl məktəbdə oxuyurdu, sonra isə konservatoriya daxil oldu. Musiqidə ifa eləyə bilmədiyin, deyə bilmədiyini sözlə deyə bilirsin və əksinə, sözlə deyə bilmədiyini musiqi ilə deyirsin. Vaqif Səmədoğlu klassik piyanoçu da ola bilərdi, amma o azad ruhlu, dəli dolu cazı seçdi. Peşəkar caz mütəxəssisi kimi, hətta ötən əsrin 80-ci illərində televiziyamıza caz həvəskarları klubu verilişi aparmaqla Bakı cazına öz ruhunu da qatdı. Caz onun qəlbinin səsi idisə, söz qanı canı idi. O şeiri yox, elə bil şeir onu yazırdı. Yazırdı ki, bir gün yer üzündə bir nəfər təbəssüm ola bilsin. Onun heç vaxt şeirlərinin qaralaması olmurdu. Çünki pozanla xoşu gəlməyən hansısa sətri nəyəsə deməli pozurdu. Və Vaqif müəllimin bəli özündən sonra mən onun bir neçə kitabını çap elədim. Həm də iki xarici dildə, yəni fransız dilində, polyak dilində, bu yaxında da serb dilində kitabları çıxmalıdır. Nə qədər ki mənim yəni ömrüm var, yəni bu davam edəcək. Bu yaxınlarda Müşahibə xanımın Mən sənin yuxunam adlı kitabı işıq üzü görüb. 7 ilə ərsəyə gedən kitabda o, Vaqif Səmədoğlu ilə bağlı xatirələrini bölüşür. Vaqif müəllimlə bağlı xatirələrimi yazdım. Yəni, bu mənada onu hansısa hissələrimi yazmışdım zamanda, elə onun vaxtında deyək ki, müəyyən məqamları. Amma əsasən onunla bağlı mən bu bir il ərzində, demək olar ki, il yarım ərzində mən tamamladım və şükür ki, 7 ildir Vaqif müəllim gedəri və bu mənim həyatımın ən mühüm, ən böyük bir kitabı oldu. Nə anam, nə atam demədi bu rolun yolunu. Nə anam, nə atam göstərmədi yolun əvvəlin sonunu. İndi gedirəm bu yolda, bəzən yavaş yavaş, bəzən tələsik. Vaqif Səmədoğlu buludlardan xeyli aşağıda, çiçəklərdən bir qədər yuxarıda gözlərinə yer tapan və o yerdə ayrılıq bayramını qeyd edən şair idi. Bəzən özünü kör əlində fotoşəkil kimi də hiss edirdi. Amma bütün bunlara baxmayaraq, o təpədən dırnağa ümid içində idi. Mən buradayam ilahi deyən Vaqif Səmədoğlunun bu dünyamızdakı yeri sözün içindədir. Çünki o, yaşamaq, əvvəldən axıra kimi oxunmaq,
əzbər qalmaq istəyirdi. Şair yox, şeir olmaq istəyirdi. Bülviyə Heydərova, Məmməd Bağır Kərimov, Mədəniyyət Xəbərləri.